Salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən ASTV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Prezident İlham Əliyev Hacı Qabulda avtomobil yolunun açılışında iştirak etdi, suvarma qurğuları kompleksi ilə tanış oldu. Ermənistan Silahlı Birləşmələri ordumuzun Laçındakı mövqelərini ateşə tutdu. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görüldü. Azərbaycan ordusunun hərbi pilotları təlim məşq uçuşları həyata keçirdi, hava kəşfiyyatı apardılar. Yorğun, yuxusuz halda sükan arxasına əyləşməkdən çəkinin Dövlət Yol Polisi Ramazan bayramı ilə əlaqədar əhaliyə müraciət etdi. İsrail yenidən Suriya ordusunun mövqələrinə hava zərbəsi indirdi. İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Hacı Qabul rayonunda olub. Dövlətimizin başçısı Hacı Qabul rayonu Muğan 1-ci Paşalı, 2-ci Paşalı, Şorbaçı, 1-ci Udullu, Tağılı, 2-ci Udullu, Qubalı avtomobil yolunun açılışında iştirak edib və Agrodeyri MMC-yə məxsus 4200 hektar torpaq sahəsinə Kür çayından nasos stansiyası vasitəsilə suvarma suyunun çatdırılması üzrə suvarma qurğuları kompleksi ilə tanış olub. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Laçında mövqələrimiz atəşə tutulub. Ötən gün saat 23:35-dən 23:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gürus rayonunun Xoznavar, Xanazax, Əravus yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Laçın rayonunun Sadınlar, Hüsülü, Malıbəyli və Cağazur yaşayış məntəqələri istiqamətlərindəki mövqələrini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Qeyd olunan bütün istiqamətlərdə bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Hərbi Hava Qüvvələrinin helikopter bölmələri ilə təlim məşq uçuşları həyata keçirilib. Uçuşdan əvvəl şəxsi heyətin nəzəri bilikləri yoxlanılıb, hərbi pilotlara təhlükəsizlik qaydaları çatdırılıb. Bazalanma aerodromlarına müəyyən edilmiş marşrutlar üzrə uçuşlar edən helikopterlər gündüz və gecə vaxtı havaya qalxma və yerə inmə, hava kəşfiyyatının aparılması, eləcə də digər fəaliyyətlər üzrə tapşırıqları yerinə yetiriblər. Uçuş heyətinin döyüş hazırlığı və praktiki vərdişlərinin daha da artırılması məqsədi ilə keçirilən təlimdə qarşıya qoyulan tapşırıqlar uğurla icra olunub. Dünya gündəmi ilə davam edirik. Yaxın şərqdəki münaqişə ocaqlarında gərginlik artır. İsrail Suriyanı növbəti dəfə hədəfə alıb. İsrail müdafiə qüvvələrinə məxsus qırıcılar Suriya ordusuna məxsus obyektə və ölkənin cənubundakı hərbi posta hava zərbələri indirib. İsrail ordusunun mətbuat xidmətinin yaydığı məlumatda deyilir ki, hava zərbəsi Suriya ərazisindən Qolan təpələrində Yonatan rayonuna hücuma cavab olub. Yeri gəlmişkən, hörmətli tamaşaçılar, İsrail ordusu Qəzza zolağına hava və artilleriya zərbələrini davam etdirir. İsrail tərəfi son avia zərbələrdə Həmasın yüksək rütbəli üzvünün öldürüldüyünü bildirib. Mülki əhali arasında təəssüf getkilər durmadan artır. Beynəlxalq ictimaiyyəti isə bundan yox, İsrailin Rəfahda quru əməliyyatına başlayacağından narahatdır. Qəzza zolağının mərkəzi hissəsində hava zərbəsi ilə Həmas Hərəkatının Fövqəladə Hallar Bürosunun rəhbəri Hatəm Əl-Rameri öldürülüb. Bu barədə İsrail Müdafiə Qüvvələrinin mətbuat xidməti məlumat yayıb. Əlavə edilib ki, Əl-Rameri Həmasın hərbi qanadında fəal olub və Qəzza zolağının mərkəzi düşərgələrindən həyata keçirilən mərmi atışlarına cavabdeh olub. Ərəb mediası isə İsrail aviasiyasının Qəzza zolağının mərkəzi hissəsində yerləşən Deyr Əl-Bəla şəhərinə hava zərbələrində bir nəfərin həlak olduğu, 20 mülki şəxsin yaralandığı barədə məlumat yayıb. Maqazi qaçqın düşərgəsinə zərbələrdə isə 7 nəfər həyatını itirib. Anklavın cənubunda da vəziyyət gərgin olaraq qalır. İsrail qoşunlarının çıxarılmasından sonra Xan Yunisdə azı 84 fələstinlinin cəsədi aşkar edilib. Bu barədə Əl-Mayadin telekanalı məlumat yayıb. Cəsədlərin sayının artacağı gözlənilir. Qeyd edək ki, İsrail tərəfi müdafiə qüvvələrinin 98-ci diviziyasını aprelin 7-si gecə saatlarında Xan Yunisdən çıxardığını bildirib. Son 4 ayda şəhərdə intensiv əməliyyat gedirdi.
Beynəlxalq ictimaiyyət isə İsrail tərəfinin Rəfah şəhərində mümkün quru əməliyyatından narahatdır. Misir, Yordaniya və Fransa liderləri İsrailin Rəfahda planlaşdırdığı hərbi əməliyyatın ciddi nəticələri barədə xəbərdarlıq ediblər. Misir Prezidenti Əbdülfəttah Əs-Sisi, Yordaniya Kralı II. Abdullah və Fransa Prezidenti Emmanuel Macronun birgə bəyanatında belə bir addımın regionda eskalasiyanı artıracağı deyilir. Yordan çayının qərb sahilində isə gərginlik səngimir. Vəfa agentliyinin məlumatına görə bir neçə şəhərdə keçirilən reydlər nəticəsində 20 fələstinli saxlanılıb. Bundan əlavə agentlik İsrail hərbçilərinin fələstinlilərə məxsus ticarət obyektlərini dağıtdığını bildirib. Xavər Əliyeva, Fərdə Abbasova, ATV Xəbər. Müharibə Rusiya-Ukrayna arasında da davam edir. Belə ki, Ukrayna növbəti dəfə Rusiya hərbi qüvvələrinin hava hücumuna məruz qalıb. Poltava vilayətində mülki infrastruktura raket hücumu tələfata səbəb olub. Son məlumatlara görə bir nəfər həlak olub, 12 sakin yaralanıb. Raket zərbəsi nəticəsində yanğın baş verib, yaxınlıqdakı bir neçə evə ziyan dəyib. Gecə saatlarında həmçinin Ukraynanın bir neçə vilayəti istiqamətində 20 şahid dronu buraxılıb. Ukrayna silahlı qüvvələrinin baş qərargahı pilotsuz uçuş aparatlarının hamısının vurulduğu açıqlayıb. Rusiya Müdafiə Nazirliyi isə Ukrayna tərəfindən hava hücumuna məruz qaldıqlarını bəyan edib. Qurumun açıqlamasında deyilir ki, Belqrad və Voronej vilayətləri üzərində 4 pilotsuz uçuş aparatı, Kırım sahillərində isə Neptun raketi vurulub. Rusiya və Çin Avrasiya regionunda təhlükəsizlik üzrə dialoqa başlamaq barədə razılığa gəlib. Bu barədə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Çinli həmkarı Wang Yi ilə danışıqların yekunu üzrə mətbuat konfransında deyib. Bildirib ki, tərəflər həmçinin Moskvada baş vermiş terror aktından sonra terrorizmlə mübarizədə əməkdaşlığı davam etdirmək niyyətindədir. Lavrov əlavə edib ki, Rusiya Zaporojye Atom Elektrik Stansiyasına edilən hücumlarla bağlı MAGATE-dən ictimai və dürüst reaksiya gözləyir. Этого года за поддержку напрашивается задача формирования евразийской безопасности об этом Авразия тәхкисенин формалаштырылması вәсфәсе каршыя чыгыр. Президент Путин буны Федерал Мәҗлисә мөрәҗәгатендә кид итеп. Çinli dostlarım və mən bu məsələ ilə bağlı digər həmfikirlərimizin iştirakı ilə dialoqa başlamaq barədə razılığa gəldik. Ukrayna rejiminin bu dəfə Zaporojye elektrik stansiyasına qarşı törətdiyi növbəti terror aktı ilə bağlı Xarici İşlər Nazirliyi açıqlama verib. MAGATE və BMT Təhlükəsizlik Şurası üzrə nümayəndələrimiz bəyanatlarla çıxış ediblər. Biz bu məsələni MAGATE İcraiyyə Şurasının xüsusi iclasına, Təhlükəsizlik Şurasının xüsusi iclasına çıxarırıq. Biz orada Ukrayna rejiminin hərəkətlərinə heç bir qeyri-müəyyənlik olmadan dürüst qiymət verilməsində israr edəcəyik. Yerli xəbərlərlə davam edirik. Qubada oğurluq edən şəxs saxlanıb. Qusar rayon sakini Tahir Azayev, Aleksiyevka kəndindəki evlərin birində oğurluq etməkdə şübhəli bilinib. O talama məqsədi ilə tanımadığı şəxsə məxsus evə gizlin daxil olub və oradan qızıl zinət əşyaları oğurlayıb. Faktla bağlı cinayət işi başlanılıb, məhkəmənin qərarı ilə Tahir Azayev barəsində həbs qəti imkan tədbiri seçilib. Vətəndaşların bank kartlarından pul vəsaitlərinin oğurlanması hadisələrinə təəssüf ki, son dövrlər tez-tez rast gəlirik. Bunun əsas səbəbi kart məlumatlarının başqaları tərəfindən ələ keçirilməsi olsa da, kart sahiblərinin bilməyərəkdən şifrələnməmiş naməlum saytlara daxil olması da problem yaradır. Belə saytlarda kart məlumatlarından istifadə edilməsi sonradan onları hakerlərin qurbanına çevirir. Yeri gəlmişkən, bu kimi halların qarşısının alınması məqsədi ilə Mərkəzi Bank gücləndirilmiş müştəri identifikasiyası tətbiqi qaydasına təsdiq edib. Kartın yanında eyni zamanda kart sahibinin telefonu da varsa və əməliyyatı aparanda çox vaxt karta şifrələr də gəlir, bir dəfəli şifrələr. Həmin şifrəni də bilməklə artıq çox rahatlıqla kartdan vəsaitləri belə deyək, oğurlamaq mümkündür. Amma istənilən halda, əgər vətəndaş necə kart sahibi, necə ki, öz nəqd pulunu belə deyək də qorumağa maraqlıdırsa, kart məlumatlarını da elə qorumalıdır.
Bugün Ramazan ayının son günüdür. Sabah isə Ramazan bayramıdır. Məscidlərdə bayram namazı qılınacaq. Bu ayda müsəlmanlar üçün mühüm əməllərdən biri də fitrə zəkatdır. Fitrə zəkatın vaxtı Ramazan ayının son günü, yəni bayram axşamı şam namazından sonradır. Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının fətvasına görə adam başına 10-15 manat fitrə zəkatının verilməsi tövsiyə olunur. İslam dininə görə fitrə canın sədaqəsidir və imkanı olan müsəlmanın ailəsinin hər bir üzvü üçün fitrə zəkatı çıxarması, imkansızlara, ehtiyacı olan ailələrə verməsi vacibdir. Bu, hər bir ailəyə bayram ovqatı yaşamağa imkan yaradır. Xatırladaq ki, aprelin 10-u 11-də Ramazan bayramıdır. Bayramla əlaqədar ölkədə ardıcıl olaraq 5 gün qeyri iş günüdür. Hörmətli tamaşaçılar, son məlumatımızı diqqətinizə çatdırırıq. Prezident İlham Əliyev bugün Gəncə şəhərində olub. Dövlət başçısı ümummilli lider Heydər Əliyevin Gəncə şəhərinin mərkəzində ucaldılmış abidəsini ziyarət edib. Bununla bağlı video hazırlanan video materiala bugünkü buraxılışımızda baxa bilərsiniz. Davam edirik. Bayram günlərində yollarda yaranacaq nəqliyyat sıxlığı ilə bağlı dövlət yol polisi əhaliyə müraciət edib. Bildirilib ki, ilk növbədə səfərə hazırlaşan sürücülər bayram günlərində xoşagəlməz hadisələrin yaşanmaması üçün nəqliyyat vasitələrinin sazlığına diqqət yetirməli, yorğun, yuxusuz halda sükan arxasına əyləşməməli, uzaq məsafə qət edərkən stasionar postlarda qısa müddətli də olsa istirahət etməlidirlər. Sürət rejiminə, ötmə və manevr etmə qaydalarına ciddi riayət etmək, yol və hava şəraitini düzgün qiymətləndirmək hərəkət iştirakçılarının təhlükəsizliyi üçün vacib şərtdir. Elə geri gəlmişkən, hörmətli tamaşaçılar, bayram günlərini bölgələrdə keçirəcək vətəndaşlara da xəbərimiz var. Sabahdan Bakı Beynəlxalq Avtovağzal kompleksi gücləndirilmiş iş rejimində çalışacaq. Ətraflı məlumatı birbaşa bağlantıda olan əməkdaşımız Vüsal Arifsoydan öyrənəcəyik. Vüsal, buyurun, siz efirdəsiz, təfərrüatları sizdən eşidək. Bəli, biz hazırda Bakı Beynəlxalq Avtovağzal kompleksindəyik. Bildiyiniz kimi sabahdan başlayaraq ölkə ərazisində Ramazan bayramı münasibətilə 5 gün ardıcıl olaraq qeyri iş gündür. Və bu günləri istifadə edən paytaxt sakinləri bölgələrə üz tuturlar və onlar ilk gəldiyi yer elə məhz Bakı Avtovağzalıdır ki, onlar avtobuslarla daha rahat yolla ki gedə bilirlər, öz mənzil başlarına çata bilirlər və bundan bağlı avtovağzalda bütün xəttlər üzrə reyslərə əlavə avtobuslar buraxılıb. Çünki adi günlərdən fərqli olaraq məhz bayram günlərində sənişinlər daha çox sıx avtovağzaldan istifadə edirlər və bununla bağlı qeyd etdiyim kimi daha çox avtobuslar reysə buraxılıblar və bununla yanaşı onu da qeyd edim ki, bugün baş dövlət yol polisi idarəsi əməkdaşları tərəfindən həm sürücülər, həm də sənişinlərə bir profilaktiki söhbət aparıldı. Bunlar nədən ibarət idi? İstəyəm ətraflı məlumatı elə bizə inspektor Ervin Hacıyev versin. Ervin bəy, buyurun, ətraflı məlumat sizdən eşidək. Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd edim ki, artıq bir gün öncə Ramazan bayramı münasibəti ilə qeyri iş günlərində bölgələrə səfər edən sürücülərlə bağlı sosial şəbəkə seqmentləri vasitəsilə və media subyektləri vasitəsilə baş dövlət yol polisi idarəsi olaraq öz müraciətimizi etmişdik və bu günləri Bakı Beynəlxalq Avtovağzal kompleksində hüquqi və fiziki sərnişin daşıma fəaliyyəti məşğul olan sürücülərlə profilaktik söhbətlər apardıq. Onlara yola çıxarkən yol hərəkəti qaydalarına ciddi şəkildə əməl etməyi, sürət həddini aşmamağı, idarə etdikləri nəqliyyat vasitələrinin texniki cəhətdən saz vəziyyətdə olmasına əmin olmağı tövsiyə etdik. Eləcə də Respublika əhəmiyyətli avtomobil yollarında sürücülər özlərini narahat hiss etdikləri zaman baş dövlət yol polisi idarəsinin stasionar postlarına müraciət edə bilərlər. Burada onların qısa müddətli istirahət üçün şərait mövcuddur və bildirmək istərdim ki, bayram günlərində, qeyri iş günlərində polis, o cümlədən dövlət yol polisinin əməkdaşları gücləndirilmiş rejimdə xidmət aparacaqlar və bir daha qeyd edim ki, sürücülərdən xahişimiz və tövsiyəmiz bu bayram günlərinin xoş əhval-ruhiyyə ilə bitməsi üçün, hər hansısa bir xoşa gəlməz, arzu olmaz hallarla qarşılaşmamaq üçün tam şəkildə qaydalara ciddi şəkildə riayət etsinlər ki, bu bayram ab-havası xoş şəkildə keçsin. Yaratdığımız fürsətdən istifadə edərək bir daha bütün vətəndaşlarımızı Ramazan bayramı münasibətilə təbrik edirəm. Təşəkkür edirəm ətraflı məlumat üçün. Qeyd edim ki, sərnişinlər bəs bileti eyni zamanda onlayn biletimaz.az platformundan eyni zamanda kassalara yaxınlaşaraq əldə edə biləcəklər. Mənim çatdıracaqlarım bundan ibarət idi. Buyurun, söz yenidən sizdədir. Çox sağ olun, Vüsal, ətraflı məlumata görə təşəkkürlər. Belə, hörmətli tamaşaçılar, ATV Xəbərin saat 12 olan buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun, salamat qalın.